Xəbər verdiyimiz kimi Milli Məclisin İntizam Komissiyasının bugün keçirilən iclasında deputat Eldəniz Səlimov çıxış edib. Toplantıda deputat etdiyi əməli etiraf edərək həmkarlarından üzr istəyib. Eldəniz Səlimov toplantıda çıxışı zamanı uzun müddət Yeni Azərbaycan Partiyasının üzvü olduğunu və dövlətə xidmət etdiyini qeyd edib. Sonda komissiya üzvlərinin hamısı baş prokuror Kamran Əliyevin, Azərbaycan Respublikası Milli Məclisinin deputatı Eldəniz Adiloğlu Səlimovun toxunulmazlığına xitam verilməsi haqqında parlamentə göndərdiyi təqdimatın lehinə səs veriblər. Bununla da komissiya deputat Eldəniz Səlimovun toxunulmazlığına xitam verilməsi barədə rəy qəbul edib. Məsələ müzakirələrdən sonra parlamentin sabah, avqustun 3-də keçiriləcək plenar iclasına tövsiyə olunub.